Genel keçiriləcək prezident seçkilərində Rəsul Quliyevin iştirak edəcəyi tam olaraq təsdiqlənibdir? Tam olaraq təsdiqlənməyir, çünki prezident seçkilərində iştirak Mərkəzi Seçki Komissiyasına sənədlər təqdim edilir. Mərkəzi Seçki Komissiyası zəruri sənədlər verir, 50 min imza. O toplandıqdan sonra MSK yoxlayır və namizədi qeydiyyata alıb alamağına bağlı qərar verir. Tam təsdiqlənməsi MSK-nın qərarından sonra təbii ki, bu ola bilər. Amma Rəsul Quliyevin seçkilərdə iştirak etməsi həm Rəsul bəy tərəfindən qəti olaraq verilmiş qərardır, həm partiya olaraq bizim qəti qərarımızdır. Biz seçkilərə hazırlaşırıq və bütün imkanlarımızla, bütün yəni əlimizdən nə gəlir onu edəcəyik ki, Rəsul bəy seçkilərdə namizəd olaraq iştirak edə bilsin. Və inanırıq ki, ümid etmirik, inanırıq ki, biz bunu təmin edə biləcəyik. Bəzi siyasətçilər və siyasi dairələr Rəsul Quliyevin Azərbaycana qayıtmasına inanır. İnanmır. Bəli. Bu nə ilə bağlıdır? Bu, bilirsiniz, bir qədər pessimist düşünən düşüncənin məhsuludur. Mən həqiqətən bunu belə deyim. Yəni, məsələn, Sərdar bəy bizim dostumuzdur. Şəxsən mənim də dostumdur. O gün verdiyi açıqlamanı da mən tanışam. Sərdar bəy bir qədər pessimist yanaşır məsələlərə yəqin ki, bu da Azərbaycanda olan mövcud despotizmlə bağlıdır. Yəni, inam yoxdur ki, hakimiyyətə əsas alternativ ola biləcək şəxs seçkiyə buraxıla bilər. Yəni, buna inam yoxdur. Bu ekspertlərimiz üçün bugün nəlim, biz məsələlərə baxsaq, niyə bu hakimiyyət demokratik seçki keçirməlidir? Media institutları tamamilə məhv edilib. Yəni, 99% məhv edilib. Bir neçə dənə media var. Onlar da, belə deyəlmə, səyyarə fəaliyyət göstərir, ya ölkə dışında, yurt dışında fəaliyyət göstərir. Yəni, ölkənin daxilində müstəqil media demək olar ki, tam sıradan çıxarılıb. Vətəndaş cəmiyyəti, qeyri hökumət təşkilatları tamamilə sıradan çıxarılıb. Bir qalıb siyasi partiya institutları, onlar da sıradan çıxarılması üzrədir. Yəni, tam sıradan çıxarılmayıb, amma taqətdən salınıb, gücdən salınıb. Maliyyə imkanları, maliyyə mənbələri bağlanıb, inzibati resurslardan istifadə olunub, təqib edirlər. Məsəl üçün, bu son aksiyalarda iştirak edən insanların işdən çıxarılması kimi, yəni təzyiqlərin dövlət səviyyəsində etməkdən artıq çəkinmirlər. Bəzi siyasətdə olan dostlarımız da, siyasi partiya rəhbərləri, ekspertlər də bu, bütün bunların fonunda pessimizmə belə deyəndə qapanıblar. Mən optimistəm və hesab edirəm ki, onların pessimizminin əsası yoxdur və bəzi siyasi dostlar da Azərbaycanda mövcud olan, yeni yaranmaqda olan siyasi konyekturadan xəbərsizdirlər. Və məhz həmin o konyektura Azərbaycanda 2018-ci il prezident seçkilərini bu günə qədər keçirilmiş prezident seçkilərindən bir çox şeylərindən fərqləndirəcəkdir. Birincisi, qısa olaraq deyirəm, Azərbaycan tarixində beynəlxalq təşkilatların Azərbaycan iqtidarına bugünkü qədər təzyiq göstərdiyi vaxt olmayıbdır. Bugünkü qədər nəzarət, bugünkü qədər Azərbaycan hökumətinin bu çirkin fəaliyyəti, istəyir beynəlxalq səviyyədə korrupsiya, istəyir ölkə daxilində Avropa Məhkəməsinin qərarlarının icra edilməməsi və s. və s. və s. çox getmirəm. Yəni, beynəlxalq diqqət fokuslanıb bugün Azərbaycan hakimiyyətinə və Azərbaycandakı vəziyyətə və bütün bunların fonunda 2018-ci il tam fərqli bir seçki olacaqdır. Hamımız da bunun Allahın izni ilə şahid olacaq. Necə düşünürsünüz? Gələn il tam olaraq şəffaf seçkilər başlayacaq? Bilirsiniz, bunun üçün demokratik qüvvələrin həmrəyliyi və müqaviməti lazımdır. Təbii ki, bu birliyi, demokratik qüvvələrin birliyinə qarşı çıxan istənilən siyasi partiya bu hakimiyyəti maraqlarına xidmət etmiş olacaqdır. Və elələri də var, görsənir. Söhbət çıxdan partiyalardan yox, real, müxalif, prinsipial müxalif partiyalarından gedir. Birliyi pozmağa cəhdlər olacaqdır. Mütləqdir ki, Azərbaycan cəmiyyəti prosesə nəzarət eləsin, yəni bir vətəndaş nəzarət olsun. Birliyi pozmağa cəhdlər olacaqdır. Müxalifətin dağınıq formada seçkilərə getməsində maraqlı olan qüvvələr olacaqdır. Yəni bir növ belə deyərdim də, təmin etmək olar, amma daxildəki belə deyəm, separatçılar, separat danışıqlar aparanlar olmasa. Və biz əminik, inanırıq ki, Azərbaycan ziyalılarının iştirakı ilə, Azərbaycanın görkəmli ictimai-siyasi xadimlərinin iştirakı ilə biz bu separatçıları, yəni belə deyəm, onlar etmək istəyəcəklər, biz onların etmək istəməyinin qarşısını, yəni müəyyən bir strateji var, ondan alacağıq. Və mən əminəm ki, seçkilərin demokratik keçməsindən ötəri beynəlxalq təşkilatların göstərəcəyi səy, real bu hakimiyyətdə, prinsipial müxalifətə dayanan qüvvələrin dirənişi 2018-ci ildə 50% üzərindən demokratik seçki keçirilməsindən nail olmaq imkanı yaratmış olsun. Yəni,
ümidliyik biz buna. Baş tutan son mitinglərdə sizin parti üzvləriniz iştirak etməz. Yəni biz yasaq etməmişdik. Belə müstəqil buraxmışdıq. Bir neçə nəfər, hansısa bir 10-15 nəfər fərdi qaydada iştirak edibdi. Amma parti olaraq ümumilikdə biz iştirak etməmişik. Onlardan da bu gün biri bizim Suraxanı rayon təşkilatının sədri Cəfər İsmailovu Sabunçu rayon 14-cü polis bölməsinə çağırıblar ki, niyə mitinqdə iştirak etmişsiniz? Yəni təbii ki, biz o təzyiqlərə görə heç nə çəkinmirik. Açıq formatda bəlkə də konkret də alt çəkərək tənqid edən siyasi partiyalardan birincisiyik. Hakimiyyəti. Yəni, ümumilikdə hakimiyyət, rejim, avtoritar idarə etmə belə yox. Konkret olaraq adı çəkilir ki, Azərbaycanda mövcud olan qanun pozuntularının, hüquq tapdalanmasının arxasında iki şəxs dayanır. Prezident və Prezidentin icra aparatının rəhbəri. Və bunlar hər vərclə, daha çox da Prezidentin icra aparatının rəhbəri. Bu hər vərclə çalışır ki, Azərbaycanda mediyaya, yəni adını da yəni bəlli edir ki, söhbət kimdən gedir, Ramiz Mehdiyevdən gedir. Bu şəxs 5-ci kolonun obrazından çıxış edir, hər vərcdə çalışır ki, Azərbaycanda siyasi məhbusların sayı çox olsun, Azərbaycanda qərb yönümlü, qərb dəyərlərini birləşdirən təşkilatları sıxaraq hakimiyyətin yuxarı elitasını, ümumilikdə bu mövcud hakimiyyəti qərblə üz-üzə qoyub aparsın Rusiyaya doğru. Və təəssüflər ki, hakimiyyətin üst qatında oturan, yəni şəxsən İlham Əliyev nəzərdə tutulan, ya bilərəkdən, ya belə deyim, əlacsızlıqdan, ya da meyilli şəkildə bu provokasiyaya gedir. Və bizim bu mitinqlərdə iştirak etməməyimiz, daha doğrusu, onunla bağlı deyil ki, biz nədənsə qorxuruq, yox qorxmuruq, qətiyyən. Biz sadəcə, yenə də hesab edirik ki, bu mitinqlər birbaşa hakimiyyətdən əlini oynamış mitinqlərdir. Yəni, hər şey göz qarşısındadır da, BMT-də bir neçə sentyabr ayında prezidentin çıxışı var. Orada da stat gətirdi, misal gətirdi ki, Azərbaycanda sərbəst toplaşmaq azadlığı var. O Avropalı səfirlərlə görüşündə də xüsusi olaraq məhsul stadionunu işarə elədi. Mən deyirəm ki, Azərbaycanda sərbəst toplaşmaq azadlığı qətiyyən yoxdur. Niyə yoxdur? Hökumətin verdiyi yerdə miting keçirmək sərbəst toplaşmaq azadlığı deyil. Ora ümumiyyətlə meydan deyil axı, ora qapalı bir stadiondur, üstü açıq bir zaldır. Sadəcə üstü açıqdır. Qapalı bir yerdir. Kütləvi aksiyalar, sərbəst toplaşma azadlığı o zaman təmin olunur ki, şəhərin istənilən bir yerində, yəni konstitusiyada da bu mövcuddur, 5 gün öncədən xəbər etməklə siyasi qüvvə aksiya edə bilsin. Bu təmin olunmursa, icazə anlayışında konstitusiyada var, nə dünya praktikasında var. Yalnız məlumat vermək var. Bu aksiyaları biz hakimiyyətin maraqlarına xidmətinin aksiya olaraq bir mənalı şəkildə dəyərləndirmişik və ona görə də iştirak etməmişik və son olan hadisələr də hətta prezidentin bu formada Avropalı deputatlarla və BMT-dəki çıxışı, Avropalı deputatlarla görüşdə və BMT-dəki çıxışı əsas bizim ehtimallarımızı bir qədər də gücləndirdi. Bir qədər də gücləndirdi. Yəni, məsələ bu qədər sadədir, biz ona görə iştirak etməmişik. Bizim digər siyasi qüvvələrdən fərqimiz də odur ki, biz həm iqtidarla savaşırıq, həm də iqtidarın əlinə işləyən müxalifətlə. Yəni, fərqimiz odur. Biz də inanırıq ki, qalib gələcəyik. Necə düşünürsünüz? Növbəti prezident seçkilərində hökumətin əsas namizədi kim olacaq? Bəzilər artıq birinci vitse prezident Mehriban Əliyevin adını çəkir. Ümumiyyətlə, mən bu suala bir qədər geniş cavab verəcəm. Azərbaycanın müasir tarixinə nəzər salsaq, müxtəlif zamanlarda eyni hadisələr təkrar olunub. Mən sizə misal çəkərəm 95-ci ilin məlum dövlət çevrilişini. Hər 10 ildən bir eyni ssenari təkrarlanır. 95-ci ilin, hər 10-15 ildən bir. 95-ci ilin dövlət çevrilişi, 2005-ci ilin dövlət çevrilişi, 2005-ci ilin dövlət çevrilişi, 2015-ci ilin səs-küylü MTN olayları. 98-ci ilin müxalifətin seçkini boykot etməsi, 2008-ci il müxalifət seçkini boykot etdi. 2003-cü il müxalifət qismən ümumi birliyə nail oldu 2003-də. 2013 eyni. Və sələ və sələ, bunu uzadara bilərik, artıra bilərik. Eyni senaridir, eyni oyunçulardır, sadəcə zamana görə şərtlər dəyişir. Və yaxud da götürək 2002-ci il referendumunu, ilk öncə İlham Əliyev ölkənin ikinci referendumdan sonra onun hakimiyyətə gəlməsi üçün hüquqi baza yaradıldı. 2002-ci ildə referendum, avqust ayında keçirilən referendumdan sonra 2013-cü ildə ilk öncə İlham Əliyev ölkənin ikinci şəxsi Milli Məclis tərəfindən
qəbul edildi, baş nazir oldu. 2013-cü ilin sonlandı da prezident. Eyni qayda olaraq da eyni ssenari gedir. 2016-cı il referendum, hakimiyyətin 2003-cü ildə necə iştirak edəcəyi namizədə yollar açılırdısa, ilk öncə ikinci şəxsi olunub sonra birinci, eyni ssenaridir. Bəli, 16-cı il referendumu, 19-cu ilin referendumu, 2009-cu ilin özür istəyirəm, referendumu birbaşa Mehriban Əliyevanın hakimiyyətə gəlməsinin qarşısını almağa xidmət edirdi. 2016-cı il referendumu isə əksinə, bu hakimiyyətə gəlişin qarşısında olan əngəlləri aradan qaldırmaqdan ötəri oldu, bir deyərdim, revanşı oldu. Və ikinci şəxs, yəqin ki, belə deyərdim də, bizə də sizə informasiyalar bunu deməyə əsas verir ki, 60% məsələ həll edilib. Amma hakimiyyət daxilində də çox ciddi buna qarşı müqavimət göstərən bayaq dedim 5-ci kolon və 5-ci kolonun rəhbəri var. Direniş gedir və biz Azərbaycanda hakimiyyət daxili savaşdan hansısa qüvvənin qalib çıxmasını deyil, Azərbaycan ictimai siyasi sektorunda demokratiyanın qalib çıxmasını tərəfdarıyıq. Amma biz də hesab edirik ki, Azərbaycanda real, prinsipial iqtidara qarşı müqavimət göstərə biləcək, mübarizə apara biləcək şəxs bizim partiyanın lideridir. Yəni, bu bizim partiyanın lideridir demirəm. Ən azından hakimiyyət və hakimiyyətin üst elitası ondan özünə ciddi bir alternativ, ciddi rəqib görməsəydi, digərləri kimi ölkəyə gəlməyinə şərait yaradardı. Elə Azərbaycanda yaşayan müxalifət liderləri necə müxalifətçilik edirsə, o da müxalifətçilik edərdi, məsələ bitərdi. Hakimiyyətin qorxduğu bir neçə şəxs var, onlardan birincisi Rəsul Quliyevdir, yəni birincisindən də biri Rəsul Quliyevdir, biri Əli İnsanovdur, həbsdən buraxmır. Və s. və s. İlqar Məmmədov da misal çəkmək olar və s. Orada da İlqar Məmmədov məsələsində Allah qapısını açsın, məsələ sadəcə, mən belə deyərdim, mən hesab edirəm ki, yuxarı elitəyə verilən informasiyaların düzgün çatdırılmamasındadır. Və konkret sualca bir daha gəldikdə biz hesab edirik ki, ən real, ən potensiallı namizə Rəsul Quliyevdir. Rəsul Quliyev seçkilərdə iştirak edə bilsə, Rəsul Quliyev iştirak edə bilməsə, təbii ki, Mehriban Əliyeva prezident seçiləcəkdir. Yəni, Azərbaycan xalqının, Azərbaycan demokratik qüvvələrinin qarşısında bir şans var. Yəni, bu pafosat, öz liderini tərifləməz ad deyil. Bu, reallıqdır. Seçkilərdə iştirak edə bilsə, Rəsul Quliyev iştirak edə bilməsə, Mehriban Əliyeva prezident seçiləcəkdir. Yəni, ən azından da biz ümidliyik ki, birincisi baş verəcək.